Abşeron rayonu Güzdək qəsəbəsi quşçuluq massivindəyik. Əslində kanalizasiya xətti var. Təkcə bu Güzdək qəsəbəsinin yox, yaxınlıqda hansısa fabrikdir, bilinmir. Oranın da suyu bura qarışaraq, bax bu arxla gedir. Burada vəziyyət çox acınacaqlıdır. Bu kanalizasiyanın iyindən heç durmaq olmur da. Uşaqlar yəni həyətə belə çıxıb oynaya bilmirlər. Yəni bərbad vəziyyətdədirlər. Gecə vaxtları saat 4-də, 5-də bilməm nə buraxırlarsa kanalizasiya açıq şəkildə gəlir buradan. Nə buraxırlarsa iyidən daha durmaq olmur. 28 may qəsəbəsi var yolun üst tərəfində. Oranın kanalizasiyası yolun o biri tərəfindən açıq vəziyyətdə gəlir. Axa-axa gəlib belənsinə gedir də bu yaşayış yerlərinin içinə. Yəni bir tədbir görmürlər. İzrada da olmuşuq Xırdalanda, Azərsuda da olmuşuq 2020-ci il, 2019-cu ildə. Fakt olaraq əlimizdə də ərizələr var. Cavabı belə olub ki, sadəcə gəliblər, baxış keçirdiblər, heç bir tədbir görülməyib. Şikayətimizə baxan yoxdur. Vəziyyətimiz bax gördüyünüz kimi bu haldadır. Ağzı qanaddan körpə-körpə uşaqlarımız yara olur. İllərlə onun balnisada heç müalicəsini ödəyə bilmirik. Körpə uşaqlar nə günə düşür ağzı qanaddan. Yaşlı adam oxda dözə bilmir bu iyə. İndi hələ nə gəlir ki, nə iyi var ki? Hələ bu yaxşıdır. Gecə saat 11-dən sonra nəsə buraxırlar. Təsəvvürünə gət ki, iyidən baş çatdır. Sadəcə bura bax burnumuzu bax belə tutub biz and olsun Allah belə. Pəncərəni aça bilmirik. Bir təmiz hava evə qəbul eləyə bilmirik. Neçə dəfə uşaqlar velosiped sürəndə düşüblər o kanalizasiya suyun içinə. 2019-2020-ci ildə layihə çəkiblər burada. Yəni ki, gəlib burada bir tədbir görəcək. Yəni buranı qoruya alacaq. Ümumiyyətcə xəbərləri var, amma tədbir... Xəbərləri var. Hamısının xəbəri var. İcranın da xəbəri var, bələdiyyənin də xəbəri var. Qəsəbəni görürsünüz də xanım. Bax, yolun o tərəfi, üst tərəfi. 90%-nin kanalizasiyası hamısı buradadır. Açıq şəkildə gəlir. Yolun altından keçir, asfaltın altından. Birbaşa düz bura gəlir. Aşağıda böyük bir göl var burada. Birbaşa gölə axdılır. Gördüyünüz kimi burada turbalar da var. Sakinlər öz maddi xərcləri ilə alıblar ki, bunu arxa yerləşdirsinlər. Bunu da eləməkdə kömək, dəstək lazımdır onlara.